Salam, hər bir vizi salamlayıram. Deməli, Toyota RAV4 hibrid. Toyota Highlander hibrid. Yəni 2021-dən yuxarı bir dənə şey var. Onu göstərəcəm ki, onu eləməyin. Çünki böyük fəsadlar ola bilər. Gəlin göstərim. Deməli, baxın dostlar, gedirsiniz harasa, nə bilim, plyonka çəkdirməyə və yaxud da ki, başqa bir yerə. Bu vəziyyətdə hansı ki maşın xotda deyil, amma artıq belə deyim də, hazırdır ki xotlama. Bir dənə tormozu basıb xotlasam xotlanacaq. Bu vəziyyətdə maşını saxlamır. Bu vəziyyətdə saxlayanda çox qısa müddətdə, təxminən 15 dəqiqə ərzində akkumulyator öləcək. Yəni söhbət 45 wattlıq balaca akkumulyatordan gedir. O öləcək. O da öldü, o da öldü. Birinci elə ən böyük səhvimiz bizim orada olur ki, biz başlayırıq məsəl üçün də şey eləməyə. Primitik eləməyə. Yəni heç bir halda eləməyin, çünki bunların sistemi başqa cürdür. Vurur başqa şeyini sıradan çıxardır. O da sizə çox böyük problem yarada bilər ki, bunu eləməyə məsləhət görmürəm. Hələ indi də yanıq qaldı. Bir sözdən dostlar, bunlarda başqa cürdür. Yəni bilmirəm zavodçu defekti yoxsa nədir, bilmirəm. Amma ki heç bir halda zamok açıq vəziyyətdə maşını saxlamayın. Birinci halda deməli akkumulyator ölür, ikincisi isə akkumulyator öləndən sonra da bilmədən şey eləmir, primitik eləmir, çünki bunlarda başqa cürdür. Yəni misal üçün yüksək 45 wattlıqdan yüksək wattda olan akkumulyatordan primitik eləsəniz, vurub başqa yerini sıradan çıxardacaq ki, bu da sizə kifayət qədər böyük məbləğə gəlib otura bilər. Yəni kifayət qədər böyük məbləğ burada 1000 manatdan gedə bilər söhbət. Ona görə də eləməyin, mütəxəssislərə 100% çatdırın öz bizi. Yəni bilən adam olsun. Bilməyən adama bu elə şeyi elətdirməyi, yoxlatdırmayın. Çox. Can sağlığı, inşallah növbəti videolarda görüşərik. Növbəti videomuz inşallah mənim olacaq. Toyota Prius öz maşınım, deməli artıq 4 ildə yaxındır istifadə edirəm. Həmin videoda sizi çoxlu hədiyyələr gözləyir. Ona görə də növbəti videoyu izləməyi unutmayın. Sağ olun, salamat qalın. İnşallah görüşərik.